Zəyzit tərəfə yol uzaq oldu deyə geri qayıdıram. İnşallah boş vaxtlarda yenə də qalxaram. Lap belə ən gözəl vaxta gəlib çıxmışam dağa. Tanımadığım adamlarla tanış oldum. Tanımadığım ya da yadımdan çıxan yerlərlə yenidən tanış oldum. At cavan atdı. Yoldaş özü belində olmasa at biraz deyəsən şuluqluq eləyir. Ona görə də yavaş-yavaş düşürlər. Mən də belə düşürəm indi. Yoldaş yolda nəsə bir maraqlı yerlər göstərsə yenə də çəkib sizə nümayiş elətdirməyə çalışacağam. Fotoaparatın batareyası tükənsə telefonla çəkməyə çalışacağam. Bu qədər. Sağlıqla qalın.